Türkiyədə keçirilən Technofest Aviasiya, Kosmos və Texnologiya festivalında iştirak edən Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri Rəşad Nəbiyev bu il tədbirdə Azərbaycanın milli pavilyonla təmsil olunmasını yüksək qiymətləndirib. Qardaş ölkə ilə birgə planlaşdırılan layihələr barədə danışan nazir gələcəkdə Türkiyə-Azərbaycan Texnoparkının yaradılacağı ilə bağlı da məlumat verib. Azərbaycan olaraq biz artıq 4-cü dəfəlik keçirilən Technofest yarışmasında qatılmışıq. İlk dəfə olaraq bu günəri burada Azərbaycan 9 startap və eyni zamanda bir IT şirkəti ilə təmsil olunur. Bundan başqa müxtəlif universitetlərimizi təmsil edən tələbələrimizdən ibarət 5-ə yaxın komanda ə, yarışmalara qatılmışdır və hesab edirik ki, ə, gənclərimizin bu kimi ə, tədbirlərdə bu kimi texnoloji festivallarına qatılması, onların birik və bacarıqlarının artırılması, təcrübə mübadiləsi baxımından böyük əhəmiyyət kəsb edir. Artıq Türkiyən texnoloji nazirliyi ilə belə bir ilkin razılığımız var ki, növbəti ildən etibarən Texnofest yarışmasını eyni zamanda ilk dəfə olaraq regionda, Türkiyənin kənarda, Azərbaycanda da keçirdəcək. Cənab Nazir, ə, Türkiyəli həmkarınızla görüşlərdə başqa hansı məsələlər ə, ə, müzakirə edildi? Texnofest-dən başqa bilirik ki, Azərbaycan və Türkiyə arasında ikili bu sahədə ə, anlaşmalar var. Ə, onlarla əlaqəli danışın. Ay. Türkiyəli həmkarımla ə, Mustafa Varank bəylə belə bir şorazlıq həld etdik ki, növbəti ildən etibarən eyni zamanda Azərbaycanda birgə texnoparkın qurulması ilə bağlı ə, hərəkətə keçəyik və hesab edirəm ki növbəti ilin sonuna qədər əgər işlər planladığımız kimi gedərsə Azərbaycan da Türk-Azərbaycan müştərək texnoparkının yaradılmasına vəfəq olar